Bakıda restoranların birində övladına ad günü keçirən ana hesabı vermək istəyəndə ondan pul götürməyiblər. Aprel şəhidimiz Seymur Baxışovun həyat yoldaşı Aynur Baxışova övladı Aminin 8 yaşını qeyd etmək üçün restoran danışıb. Qiymət razılaşılıb və ad günü mərasimi baş tutub. Ödəniş etmək istədikdə isə bu bizim borcumuzdur. Sizin övladınızın şad günü təşkil etmək bizim üçün fəxrdir cavabını alıb. Restoran sahibi müştərisinin şəhid ailəsi olduğunu biləndə hesabı götürməkdən imtina edib. Başdakı restoranların biri aprel şəhidi Seymur Baxışovun ailəsinə maraqlı jest edib. Şəhidin övladı Aminin 8 yaşını qeyd etmək üçün anası restoranların birində yer rezerv edib. Lakin Aminin atasının aprel döyüşlərində şəhid olduğu barədə heç nə deməyib. Restoran işçilərindən biri uşağı tanıdıqdan sonra restoran sahibinə məlumat verib. Aynur Baxışova deyir ki, restorana ödəniş etmək üçün israr etsə də razılaşmayıblar. Üstəlik hələ Amin üçün sifarişdə olmayan əlavə xidmətlər də təşkil ediblər. Amin isə deyir ki, bu ad günü onun üçün unudulmayan bir gün olub. O da böyüyəndə atası kimi hərbiçi olmaq istəyir. Aynur Baxışova deyir ki, ad günündən sonra restorandan zəng edib bildiriblər ki, bundan sonra da onların xeyir işlərini sevə-sevə təşkil edə bilərlər. Məsələ ilə bağlı restoranla əlaqə saxlasaq da bunu reklam üçün etmədiklərini və çəkilişə razı olmadıqlarını bildirdilər.